İlin neçədə maşındır bu il avtomobilin ili? Bu avtomobilin ili 2012-ci ildir. Motoru 2.2, 116 at gücü. Qiymət neçə təklif edirsiniz bu Vitonu? Qiyməti 23.500 dollara. Aha, 23.500 dollara. Real alıcıya qiymətdə indirim olacaq. Hansı xərcləri var hal-hazırda? Hal-hazırda bu maşının heç bir xərci yoxdur. Nə xərci varsa hamısını arada qaldırmış. Təkərlərin vəziyyəti necədir? Təkərlərin vəziyyəti tam sıfır. Yəni baxa da bilərsiniz. Aha, neçə nəfərlikdə bu? Yəni görsədə bilərsiniz. Bu 8+1. Bunu B kateqoriyasından sürmək mümkündürmü? Bəli, B kateqoriyasından sürmək olar. Yəni C almağa ehtiyac yoxdur da? C-yə ehtiyac yoxdur. Belə zəhmət olmasa avtomobilin buraxılış ili, bax bu nə idi bu avtomobilin buraxılışı? Avtomobilin buraxılış ili 2006-cı ildir, 5-ci nəsildir, 2.5 motordur, N52 motordur, necə qeyd edildiyim kimi. Maşını almışam Yaponiyadan, bəli, belə deyək, orijinal sol ruldur, yəni keçmə ruldur. Maşında heç bir vuruq, değişilən detal, hətta boya yoxdur maşında. Maşın da gələn kimi Improtex-də onun servis olunub keçib. Yəni, bugünkünə yalnız alıcısını gözləyir.
bütün yəni çeklərə kimi də Improtex-də keçilən bütün sənədlərinə kimi var. Yəni söz olaraq deyil. İzləyiciyə nə endirim eləyə bilərsiniz real olaraq? İzləyicimə mən o endirim eləyirəm ki, bugünkü bu maşın məndə gəlib, belə deyək, gömrük olunub rüsumu məndə köhnə qiymətlə olduğuna görə bugünkü bu maşın mənim əlimdə köhnə qiymətlə qalıb. Yəni gömrüyü köhnə rüsumla olduğuna görə maşın bugünkü, yəni bugünkü gün bu maşını mən götürsəm, yenidən Yaponiyadan auksionun maşını mən yenidən oynasam, bu maşının maya dəyəri 29.500-30.000 civarında gəlib Bakıya oturur. Amma mən bugünkü gün bu maşını 27.500-ə təklif edə bilərəm müştərilərə. E-Class dizel mühərrikli avtomobilin təklif olunan qiyməti 26.000 dollardır. Avtomobilin sahibinin əlaqə üçün əlaqə nömrəsi 0, neçə? 050 494 2551. Bu avtomobili maraqlananlar dizel avtomobil və ili neçə oldu? 2013 2013-cü 2-2 dizel.